Salam, hər vaxtınız xeyir olsun Real tamaşaçılarım. Real Vaxtın bugünkü efirində biz düz 24 il əvvəl metronun 20 yanvar stansiyasına baş verən terror aktı və ümumiyyətlə metropolitinin bugünkü gördüyü işlər, təhlükəsizlik sistemi, eyni zamanda sərnişinlərin daha rahat gediş-gəlişi üçün atılan addımlar və bizi maraqlandıran digər məsələlərlə bağlı çox ciddi bir söhbətimiz olacaq. Suallarımızı ünvanladığımız qonağımız da təbii ki studiyamızdadır. Metropolitenin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Nəsimi Paşayev. Nəsim müəllim, xoş gəlmişsiniz. Xoş gəldik. Nəsim müəllim, istəyirəm 24 il əvvələ bir müraciət edək. Düz 24 il əvvəl günün bugünkü günü metropolitenin 20 yanvar stansiyasında terror aktı törədildi. Ümumiyyətlə hesab edirik ki, bu metropoliten tarixində, Azərbaycan metropoliten tarixinin ən böyük terror aktlardan biridir, deyilmi? Bəli, ümumiyyətlə götürəndə ən böyüyü bizim Ulduz stansiyasında baş verir. Çünki oradakı insan tələfatına görə hətta Guinness rekordlar kitabına çox təəssüf düşmüşdü. Amma bu terror hadisəsi də təbii ki, birbaşa bizim mənfur düşmənlərimizin təşkilatçılığı ilə həyata keçirdiyinə görə onlar xüsusi bir yeri var. 1994-cü ilin məsələ 19 mart tarixində, hansı ki paytaxt əhalisi Novruz bayramına hazırlaşır, bayram axşamı günü, belə bir terror hadisəsi baş verdi gündüz saatlarında. Saat 1 idi də səfirəm? 2. 2 radələrində. Bəli, 1-2 radələrində olmuşdu gündüz. Birinci vagonda əldə düzəltmə bir bomba vasitəsilə metroda terror hadisəsi törədilib. O vaxt aparılan araşdırmalarda bütün bunları erməniləri ilə işbirlikdə olan Sadval təşkilatının əl olduğu bildirdi. Hətta belə deyim ki, terror hadisəsini həyata keçirilən şəxs də orada məhv olmuşdu. Və bizim orada 14 sərnişinimiz, 14 vətəndaşımız vəfat etmişdi və 49 sərnişinimiz də yaralanmışdı. Təsadüf nəticəsində qatarı sürən maşinistimiz sağ qalmışdı. Təbii ki, dərhal dövlət tərəfindən bir komissiya yaradılıb, araşdırma aparılırdı və aparılan araşdırmaların nəticəsində həqiqətən də bu terror hadisəsinin Sadval təşkilatının törətdiyi və onların Ermənistan xüsusi xidmət orqanlarına birbaşa əlaqələrin olduğu üzə çıxmışdı və buna əlaqədar 11 nəfər Sadvalçı saxlanılıb, onlar üzərində istintaq hərəkətlər aparılmışdı. Bir nəfərə deyəsən ölüm hökmü verilmişdi. İki nəfərə ölüm hökmü verilmişdi, digərlər isə müxtəlif, belə deyim ki, cəza tədbirləri tətbiq olunmuşdu. Nəsim müəllim, təbii ki, biz metropolitenə 24 il əvvəldən bu günə baxanda xeyli irəliləyişlərimizin şahidi oluruq. Yəni, bunu danmaq qətiyyən olmaz. İndi metropolitenimizdə, metrolarımızda daha doğrusu, stansiyalarımızda təhlükəsizlik xidmətləri hansı səviyyədədir? İstər stansiyalarımızda, istər qatarların hərəkəti zamanı sərnişinlərimiz demək olar ki, tam güvənlidirlər. Yəni, burada hər hansı bir şübhəyə yer qalmır. Siz özünüzə qeyd etdiyiniz kimi, 94-cü illə 2018-ci il, 2017-ci il arasında çox böyük fərq var. Ən azından texnolojik imkanlar baxımından bizim hədsiz imkanlarımız var, yeniliklərimiz var və bu yeniliklərin özü xüsusilə sırf təhlükəsizliklə bağlı Bakı metropoliteni hər zaman yeniliklərə əhəmiyyət verib. Ən son çıxan texnologiyalar, bilirsiniz, həm də Bakı metropoliteni bizim digər güc strukturları vasitəsilə də təhlükəsizliyi tam təmin olunur. Təbii. Bakı metrosunun istənilən nöqtəsində Daxili İşlər Nazirliyinin Bakı metropolitenə polis şöbəsinin əməkdaşları var. Onlar birbaşa nəzarət edirlər, girişdə, hətta stansiyaların daxilində tam nəzarət olunur. Bizim, belə deyim ki, müşahidə kameralarımız var. Bakı metrosunun istənilən nöqtəsini müşahidə edən bizim kameralarımız var. Bəzən sərnişinlər təbii ki, şikayət edirlər və ya kirə edirlər. Bəli, məhz ona toxunmaq istəyirdim. Vətəndaşların özləri də maraqlı olmalıdır. Əlbəttə ki. Bu işlərdəki, yəni sırf bunların təhlükəsizliyi baxımından atılan addımlardır. Bəzən şahid oluruq, şikayətlər daxil olur, ay bizi yuvadırlar, ay bizi daha çox təftiş edirlər. Amma insanlar düşünməlidir ki, bunlar yalnız və yalnız insanların təhlükəsizliyi baxımından atılır. Hətta şikayət edirlər ki, bizi yaxşı yoxlamırlar. Çünki onlar qapıda dayanan polis əməkdaşlarını nəzərdə tuturlar. Mən onu bir daha deyilmək istəyirəm ki, qapıda polis əməkdaşlarının apardığı o təhlükəsizlik tədbirləri ümumilikdə metropolitenin təhlükəsizlik tədbirlərinin çox cüzi bir hissəsidir. Yəni, orada işlər daha geniş aparılır. Yəni, gəlin belə etiraf edək ki, dünyanın istənilən ən inkişaf etmiş ölkəsində belə bugün terror hadisələri törədilə bilir. Yəni, bu ən son texnologiya və hansısa bir inkişafa baxmır. Heç bir ölkəsi qortalanmayıb dəmiş terror haqqında. Amma ümumilikdə götürəndə, yəni Bakı metrosu sərnişinlərin rahat istifadəsi üçün çox, belə deyim ki, təhlükəsizdir. Həm polis əməkdaşları, eyni zamanda bizim özümüzün mühafizə əməkdaşlarımız və metropolitin əməkdaşları bunlar nəzarət edirlər. Qeyd etdiyiniz kimi, burada sərnişinlərin çox böyük rolu var.
Deyək ki, hansısa bir sahibsiz əşya aşkar eləmişsiniz. O, biz tez-tez metroda anonslar veririk və ya vaqonlarda və ya ayrı-ayrı yerlərdə təhlükəsizlə bağlı lövhələrimiz asılıb. Orada da qeyd olunur ki, əgər hər hansı bir sahibsiz əşya aşkar edirsinizsə və ya tutaq ki, şübhələndiyiniz nəsə bir şey varsa, dərhal polis əməkdaşlarına və ya metropoliten əməkdaşlarına, eyni zamanda qatarda gedirsinizsə, maşinist sərnişin rabitəsi vasitəsilə maşinistə xəbər verməklə. Xəbər verirlərmi? Bəli, xəbər verənlər olur. Yəni belə deyim ki, hətta əksər hallarda biz görürük ki, tutaq ki, kimsə sahibsiz əşya xəbər verir, polis dərhal müdaxilə eləyir, kimsə yadından çıxmış çantı olur, amma biz heç vaxt bundan şikayət eləmirik. Bu sırf sərnişinlərin təhlükəsiz olduğu üçün, sərnişinlər üçün təhlükəli görsənən, şübhəli görsənən. Təbii ki, onlar bilmirlər. Bəli, onlar mütləq məlumat verməlidir və qətiyyən müdaxilə etməməlidir. Çünki hətta bizim əməkdaşları bizə belə ona müdaxilə eləmirlər. O sırf ondan bağlı təhlükəsiz əməkdaşlar var, Daxili İşlər Nazirliyinin polis əməkdaşları var və onlar müdaxilə eləyib həmin sahib səhiyyəyə baxış keçirə bilərlər. Qısa məlum, bu tip hallar, yəni xırda irili xırdalı terror və yaxud da ki, buna bənzər bir hadisələr metronun imicinə hansı formada təsir edir sizcə? Yəni ondan istifadə edənlərin sayında bir azalma müşahidə olunurmu? Mən hesab eləmirəm. Yəni belə deyim ki, hər hansı bir neqativ hal baş verəndə metroda insanların belə deyim ki, yəni bizdə terror hadisələri çox əvvəllər olub. Hal-hazırda bir terror hadisəsi yoxdur. Çox şükür ki, hətta bir ehtimal belə yoxdur. Ona görə metronun da sərnişinlərin istifadəsində hər hansı bir belə deyim ki, azalma müşahidə olunmur. Hətta olur ki, bizdə çox nadir hallarda olsa da iri həcmli bizdə bir neqativ hal olur. Məsələn, tutaq ki, hansısa bir avadanlıq xarab olanda, elə bu yaxınlarda olmuşdur. Dayanmalar falan da. Dayanmalar olur, sərnişinlərdə sıxlıq yaranır, qatarımız hərəkət edə bilmir. Çünki hamısı texnikada, bu çox nadir olsa da baş verir. Hətta o belə bizim metronun, belə deyim ki, sərnişinlərin azalmasına gətirib çıxartmır. Çünki metro istənilən halda, megapolislərdə, Bakı kimi şəhərlərdə sərnişinlərin ən vaz keçilməz nəqliyyat vasitəsidir. Bir nöqtədən digər nöqtəyə ən rahat, tıxatsız və təhlükəsiz şəkildə gedə biləcəklər nəqliyyat vasitəsidir. Nəsim əlim, mətbuatdan da izləyirik və müşahidə edirik, eşidirik. Metroda ara sıralar qatar xəttinə düşmə halları baş verir. Bax, bunun qarşısını almaq üçün konkret nəsə eləmək olarmı? Hansısa bir bariyerlərmi çəkmək? Bilmirəm, hansısa formada bunun qarşısını almaq olarmı? Əslində, bunun ən rahat variantı, ən yaxşı variantı və əlverişli variantı sərnişinlər arasında təbliğat aparmaqdır. Məsələn, əksər hallarda sərnişinlər ehtiyatsızlıq ucubatından stansiya yoluna düşürlər. Yəni, bizim dediyimiz o reyslərə düşürlər. Baxmayaraq ki, bizim metropoliten əməkdaşları tez-tez hətta anons belə edirlər ki, təhlükəsizlik xəttindən kənara çəkilin. Yəni, bəzən bizim əməkdaşları bunu boş-boşuna deyilmiş kimi qələbə verirlər, amma təhlükəsizlik xəttini kestikdən sonra sərnişin hətta ora yıxılmasa belə, gələn qatarın maşini üçün nəzərdə tutulmuş güzgüsü həmin sərnişin başına dəymə ehtimalı çoxdur. Çünki güzgü qatardan biraz kənara çıxır. Yəni, buna görə biz dəfələrlə anons edirik. Siz o dediyiniz bariyerlər vasitəsində gəldikdə isə bariyerlər ən son istifadəyə verilən metropolitenlərdə var. Yəni, dünya metropolitenlərinə nəzər salsaq, hətta bir çoxunda yoxdur belə. Bir neçə ölkədə var. Amma təcrübə var. Əlbəttə ki, məsələn, Dubai metropolitenində var. Yəni, var. Bizim Bakı metrosu 1967-ci ildən istifadəyə verilib. Böyük əksər hissəsi Sovetlər Birliyinə düşüb. O vaxt da bu texnologiya olmuyub. Sadəcə MDB ölkələrində Sankt-Peterburq metropolitinin 1-2 stansiyasında var bu. Yəni o avadanlığı... O keçmişki reallığa uyğun qurulub. Bəli, yəni orada çünki belə bir şey var. Çünki o avadanlığı quraşdırmaq üçün metropolitinin tikilən stansiyası layihələndirilən zaman nəzərə alınmalıdır. Çünki belə deyim, gəlin belə... Daha rahat formada deyim ki, bu hər hansı bir kubik deyil, gəlib biz kərpişlərdən düzmürük və ya plastik qapı pəncərə düzəldən şüşələrdən deyək ki, gətirib biz onu düzəlik. Burada çox gözəl bir konstruksiya var, onlar həm də avtomatik rejimdə işləyirlər. Təsəvvür edin, qatar gəlir, stansiyada dayanır, qatarın qapısı ilə orada dayanan qapılar eyni dayanmalıdır və qatarın qapısı ilə həmin qapılar eyni açılmalıdır, eyni bağlanmalıdır. Yəni, bu əslində çox mürəkkəb bir mexanizmdir. Ona görə də həm də ucuz başa gəlməyən bir mexanizmdir. Ona görə də bunu stansiyalar layihələndirilən zaman nəzərə almaq olar. Bizdə, dediyim kimi, böyük əksəriyyət köhnə dövrə təsadüf etdiyi üçün belə bir nəzərə alınmayıb. Nəsim məlum, bir də vətəndaşlar, daha doğrusu sərnişinləri ən çox maraqlandıran, narahat ilə bəlkə də müəyyən mənada səbəblərdən biri də bu havalandırmaq sistemi ilə bağlı. Bax, yay gəlir. Gəlin. Belə danışaq da, müəyyən mənədə belə problemlər yaşanır. Reallıqla danışaq. Reallıqla danışaq. Reallıqla danışaq, bəli. Bax, qabaqdan yay mövsümü gəlir. Metropolitin olaraq hansı addımlar atılıb, bax, bu havalandırma sistemi ilə, sərnişinlərin daha rahat şəkildə
gedib gəlməklə bağlı hansı addımlar atılıb? Biz hər zaman reallıqdan çıxış eləmişik. Hər zaman o çatışmamazlığı, bunu sərnişinlər də bilirlər ki, etiraf eləmişik. Bəli, xüsusilə yay aylarında bizim Bakı metrosunda tunellərdə hərəkət edən qatarlarda havasızlıqla bağlı problem var. Çünki bizim istifadə olan qatarlarımızın, təsəvvürləyin 280 vaqonumuz var və bu vaqonun sadəcə 15 ədədi müasir tipli vaqonlarımızdır. Yəni onlarda klimat kontrol, havalandırma və kondisioner sistemi var. Digər vaqonlarımızın heç birində yoxdur. 265 vaqon, yəni biz 5 vaqon bir qatar təşkil edir və bu qatarlarımızın heç birində havalandırma sistemi yoxdur. Bizdə belə deyim ki, təbii havalandırma sistemidir. Yəni qatar xüsusilə tuneldə gedərkən qapı pəncərə açıqdır, orada xüsusi dəliklər var. Tuneldə olan belə deyim də Sovet maşını necədir? Şüşəsini aşağı salırıq, gedəndə o külə nə vursa olur. Hava kütləsindənsə olur. Amma burada belə bir var ki, bizim şaxtalarımız var. Bayırdan təmiz havanı içəri vururuq. Ventilyasiya vasitəsilə havalandırırıq. Xüsusilə yay aylarında, əgər bayırda havanın temperaturu 35 dərəcəni keçirsə, biz bayırdan içəri havanı vurmaq qətiyyən qadağandır. Vura bilmirik. Çünki isti hava kütləsinin vurulması səsidir. Sadəcə biz tunellərimizdə ventilyatorun rejimini dəyişirik, havanın sirkulyasiyasına nail olur. Bundan əlavə bir şey də qeyd edeyim, həmin havanın tərkibi bizdə mütəmadi yoxlanılır. Son bir 2 ildə biz müxtəlif avadanlıqlar almışıq. Laboratoriyamız var, küləyin istiqamətini yoxluyuruq, tutaq ki, havalandırmanı hansı saatdə işlətsək daha uyğundur, havanın temperaturunu, hərarətini, onun tərkibini yoxluyuruq və orada insan həyatına təsir eləyə biləcək hər hansı bir negativ hal yoxdur. Amma gəlin bunu da etiraf eləyək ki, bayırda bəzən 45 dərəcə isti olur. Metro bayırdan çoxmu istidir? Xeyr. Xüsusilə stansiyalarımız sərin olur. Hətta bəzən sərinləmək üçün stansiyalarımıza düşürük. Amma nədir? Biz istismar olunan qatarlarımızın istismar müddəti başa çatanda biz onları çıxardıb yerinə yeni müasir qatarlar alırıq. Məsələn, 2015-ci ildə 3 ədəd müasir tipli qatar almışıq. Onlarda hərəkətimiz çox gözəldir. Hazırda bizim neçə vaqonumuz var ki, müasir standartlara uyğun gəlir? Sadəcə 15 vaqonumuz var. Yəni, hər biri 5 vaqondan 3 qatarımız var. 3 qatarımız var və inşallah qismət olsa bu il 2 daha müasir biz. Artıq müqavilədə imzalamışıq. Bu il çalışırıq ki, yaya qədər gətirək ki, sənişinlərimiz o yay aylarında artıq 3 qatar yox, 5 qatarda kondisioner görürsünlər. Və önümüzdəki illərdən etibarən təbii ki, biz bunları artıracaq. Yasin müəllim, bir də ən böyük narahatçılıq yaradan səbəblərdən biri də intervallarla bağlıdır. Bəli. Bu intervallar nəyə əsasən tənzimlənir? Doğrudanmı o sıxlıq görülmür? Görülür. Biz görürük. Nədən yaranır o intervallarda? Bayaq dediyim kimi, biz reallığı heç vaxt inkar eləmirik. Bizim stansiyalarımızda sərnişin sıxlığı çoxdur. Təsəvvürləyin, bir il bundan əvvəl biz gün ərzində 700 min sərnişin daşıyırdıqsa, mart ayının 7-sində biz 780 min gün ərzində sərnişin daşımışıq. Yəni, ola bilsin, həm də 8 mart qabağı olduğu üçün bəlkə biraz artım var, amma bu da bir reallıqdır. Yəni, sərnişinimiz günü-gündən artır. Bizim isə əlavə xətlərimiz yoxdur. Və bizim yaşıl xətlə, qırmızı xəttimiz 28 may stasiyasında kəsişir. Bizim istədiyimiz intervalı ala bilməməyimizdə əsas faktor budur. Sovetlər vaxtından bizə miras qalan çox acı bir, belə deyim ki, reallıq var. Əslində, bütün ölkələrdə metro xətləri bir-birindən ayrılır. Necə ki, yerüstü nəqliyyatda tutaq ki, bir növrəli avtobusun marşrutu başqadır, 88 başqadırsa, bizdə də yaşıl xət, qırmızı xət və bənövşəyi xəttin marşrutları başqadır. Bizim qırmızı xəttimiz Həzəsanovdan başlayır, içəri şəhərdə bitir. Yaşıl xəttim isə Dərnəgül stansiyası ilə Şahsmar xətti arasındadır. Amma çox təəssüf ki, bunlar bir-birindən müstəqil hərəkət edə bilmirlər. 28 stansiyasında bir tunelimiz var və orada qatarlar gələndə bir-birini gözləmək məcburiyyətindirlər, sırf təhlükəsindən baxımından. Biz orada istədiyimiz intervalı ala bilmirik. Ona görə də biz pik saatlarda, qış rejimində Həzəsanovdan hərəkət edən qatarlar hər 2 dəqiqədən bir hərəkət edir. Bu stansiyalar arası məsafə nəzərə alınmaqla hər stansiyada müxtəlif interval verə bilər. Məsələn, 28 may stansiyasında olur ki, 35-40 saniyədən bir qatar gəlir. Dərnəgül olur ki, 5 dəqiqə və 6 dəqiqədən bir qatar gəlir. Çünki Həzəsanovdan çıxan qatar 28 may stansiyasından biri gedir şəhər-şəhər stansiyasına, biri isə gedir Dərnəgül istiqamətinə. Yəni, 2 dəqiqə gələn qatar artıq 28 may içəri şəhər və 28 may Dərnəgül istiqamətində 4 dəqiqə ilə hərəkət edir. Yəni, bizim bunu maksimum dərəcədə eləyə bilmirik. Çünki bizdə avtomatik idarə etmə sistemi var. Deməli, SAT-ALİ sistemi deyirik. Sürətin avtomatik tənzimlənməsi, eyni zamanda avtomatik lokomotiv idarə etmə sistemi.
biz istesek bile karşıda qatar varsa müəyyən məsafədən o qatara yaxınlaşa bilmirik. Yəni avtomatik tənzimlənir. Signal gəlir və o avtomatik tənzimlənir. Müdaxilə etməsə maşinist o avtomatik tormozlamaya gedir. Ha, yəni ona görə də sırf sərnişinlərin təhlükəsizliyi baxımından. Əlbəttə ki biz bundan biz də istəyirik. Biz də bilirik ki xüsusilə böyük stansiyalarımızda səhər-səhər sıxlıq olur, havasızlıq olur. Amma hal-hazırdakı reallığımız budur. Çalışırıq ki biz gələcək növbəti stansiyalarda bu nəzərə alınır. Əlbəttə ki nəzərə alınacaq. Bizim hal-hazırda çalışdığımız və nail olmaq istədiyimiz əlavə bir xəttin tikintisi. Məsələn Bənövşəyi xətt bilirsiniz. Avtovazal stansiyasından başlayıb biz Avtovazalı və Memar Əcəmi stansiyasını 2016-da istifadəyə verdik. İndi hal-hazırda Ceyhun Səlimov küçəsində, yəni Papayın hospitalının qabağında 3-cü stansiyasını hazırlaşırıq ki önümüzdəki illərdə istifadəyə verək. Yəni o tamamilə başqa bir xətt olacaq. Bundan əlavə bizim metropolitenin xətlərinin konseptual inkişaf sxemində yaşıl xəttin dairəvi olması nəzərdə tutulub. Biz gələcəkdə nə edəcəyik? Xətai stansiyası ilə Həzəslonov stansiyasını birləşdirən Nobel prospekti boyunca stansiyalar tikəcəyik. Yəni orada Ağşəhər qabağında Xətai 28 may stansiyası tipindədir, yəni tip belə bir şeydir. Yox, bax Xətai stansiyasından sonra olacaq Ağşəhərdə bir stansiyamız, Neft Emalı Zavodun qabağında bir stansiyamız, Nargilə dairəsi dediyimiz yanında bir stansiyamız və Həzəslonovun yanında tikilən Həzəslonov 2 stansiyası. Siz təsəvvür edin ki, Həzəslonovdan 28 may stansiyasına gəlmək istəyən sərnişin Əhmətli, Xalqlar, Qara Qarayev, Neftçilər, Koroğlu, Ulduz, Nərimanov, Gənclik və 28-ə gəlir. 6-7 Amma biz o biri xətti, dairəvi xətti istifadəyə verə bilsək, Həzəslanovdan artıq belə deyim, Nargilə, Neft Emalı Zavodu, Ağşəhər və Xətai stansiyası. Elə bir ki, alternativ bir xətt hesab edilir. Dairəvi sistemdir. Cəfər Cabaliyə keçdi, onsuz da 28 may stansiyasından yanaşıdır. 28 may istiqamətinə 4 stansiya keçməyə. Nə vaxta reallaşması nəzərdə tutulur? Yəqin ki, önümüzdəki bir neçə ildə olacaq. Hal-hazırda, yəni orada, belə deyim ki, İşlər çox da biz istədiyimiz səviyyədə getmir. Dediyimiz kimi o planlarımız var gələcəkdə. O sərnişin bir xətt üzrə hərəkət edən sərnişin sayını azaltmaq üçün bu hərəkətlərə getmək məcburiyyətində eləyəcəyik bunu gələcəkdə. Mənim bildiyimə görə yeni stansiyaların tikintisində əvvəllər xaricdən mütəxəssislərə üstünlük verirlər. Amma deyəsən yerli mütəxəssislər son stansiyalara daha çox cəlb olunub. İstənilən tunelin stansiyanın tikilməsi və eyni zamanda bizdə tətbiq olunan hətta xarici avadanlıqların rekonstruksiyası, quraşdırılması, sökülməsi, ona qulluq göstərilməsinin demək olar ki, hamısını öz əməkdaşlarımız həyata keçirirlər. Bizdə tunel qazma maşınlarımız da var, bizdə çox gözəl mütəxəssislərimiz də var. İstənilən səviyyədə, istənilən şəraitdə, məsələn, ən sol istifadəyə verilən avtovazal Memar Əcəmi stansiyası və onlar arasındakı tunel, hal-hazırda şərti adı B3 dediyimiz o Ceyhun Səlimov küçəsindəki stansiyanın tikintisini tamamilə yerli öz əməkdaşlarımız həyata keçirirlər. Ola bilsin ki, orada hansısa bir avadanlıq, yeni, müasir avadanlıq tətbiq ediriksə, ona nəzarət eləmək üçün xaricdən avadanlığı aldığımız müəssisədən əməkdaşlar gəlir, onlar nəzarət edirlər. Məsələn, sizə deyim ki, son bir neçə ildir biz eskalatorları Avropadan gətiririk. Artıq bir neçə ildir o eskalatorların quraşdırılması, sazlanması, istifadəyə verilməsini öz bizim öz əməkdaşlarımız həyata keçirirlər. Nəsim müəllim, gəlin ən böyük bir məsələyə toxunaq. Toxunaq. Metropolitində qiymət dəyişikliyi ilə bağlı. Arasında saytlarımız, oxucularımızı, vətəndaşlarımızı bir balaca qorxuzurlar. Yəni, metrodan istifadə edənlərin sayı təbii ki, digər nəqliyyat vasitələrindən istifadə edənlərin sayından qat-qat çox olduğuna görə, həm rahat, həm də qiymətli sərfəli, əlverişli olduğuna görə insanlar biraz narahat olurlar. Tarif Şurasının ümumiyyətlə bununla bağlı, qiymət artımı ilə bağlı müraciət etmişsinizmi? Xeyr, biz Tarif Şurasına metropolitenə qiymət artımıyla bağlı ümumiyyətcə müraciət etməmişik. Hətta bu yaxınlarda ümumiyyətcə müraciət etməmişik. Bilirsiniz, metro Azərbaycan hökumətinin demək olar ki, bir sosial yönümlü bir layihəsi kimidir. Təbii. Yəni, zərərlə işləyən bir təşkilat olmağımıza baxmayaraq, oradakı zərəri qarşılamaq üçün hər il Azərbaycan hökuməti Azərbaycan büdcəsindən bizə dotasiya ayırır. Deməli dotasiya ilə yaşayan. Bəli, biz dotasiya ilə fəaliyyət göstəririk və ümumilikdə belə dedim ki, Tarif Şurasında kollegial bir orqandır. Nə vaxt ki, oturub düşünsələr, hansısa bir qərar versələr, təbii ki, biz icra edici orqan kimi onu icra etməyə hazırıq. Amma biz Tarif Şurasına hal-hazırda qiymətlərin artırılmasına bağlı müraciət etməmişik. Aprelin 11-də prezident seçkiləri keçiriləcək Azərbaycanda. Bax, bu gündə Azərbaycan metropoliteni hansı səviyyədə işləyəcək, gücləndirilmiş iş rejimində keçiriləcək, yəni buna zərurət olacaq ya yox? Adətən bayram günlərində, istirahat günlərində, belə xüsusi günlərdə Bakı metrosunun, belə deyim ki, rahat işlədiyi bir gündür.
Nə mənada? Çünki sərnişin sıxlığı azalır. Məsələn, önümüzdə Novruz bayramı var. Bir həftə hər kəs istirahətdədir və Bakı metro, belə deyim ki, rayondan gələnlər rayonlara gedir, xaricə səfərə. Bakı metrosundan istifadə edən sərnişinlərin sayı azalır. Dərslər yoxdur, gedən yoxdur. Yəni bu günlərdə biz əksinə biraz daha rahat işləyirik. Eyni zamanda 11 aprel tarixində də metrodan istifadə edən sərnişin sayı əvvəlki günlərə nisbətən az olacaq. Amma buna baxmayaraq burada bir rəsmi tədbir var, bir dövlət tədbiri var. Azərbaycan Respublikasının prezidentinə keçirilən seçkilər günüdür və burada Bakı metrosunun hər bir əməkdaşı xüsusi bir qrafiklə işləyəcək. Çünki insanların rahat bir şəkildə konstitusion hüquqları olan səs verməyə getməsinə biz şərait yaratmalıyıq bir metropolitan olaraq. Ona görə də bütün stansiyalarımızda əməkdaşlarımız güclənilmiş rejimdə fəaliyyət göstərəcəklər, sərnişin sayı az olsa belə. Onların rahat və təhlükəsiz daşınmasını və seçkilərdə iştirak edib öz konstitusion hüquqlarından istifadə etməsi üçün metropolitan olaraq üzərimizə düşən vəzifənin öhdəsindən gələcəyik. Ümumiyyətlə metropolitanın bugünkü işini qəbul edirsiniz, razısınızmı? Reallıqlarla bərabər bəli. Ümumilikdə xeyir. Ondan sonra doğan sual verəcəm sizə. Özünüz metrodan istifadə edirsiniz ya yox? Valla çox... Əgər rahatsa, razısa, yəqin istifadə edilməz. Bugünkü hadisəni danışım. 2 saat yarım nəqliyyatda, belə deyim ki, maşınla gəldim, tıxaçda qaldıqdan sonra, təbii ki, bunda haqlı səbəb var, dövlət tədbiri keçirilirdi. Bizim istiqamətə bizim bəxtimizə düşmüşdü. Mən məcbur oldum, qayıtdım maşını. Mən özüm də gecikmişəm. Metro stansiyanın yaxında saxladım və metrodan istifadə edədim. Ümumiyyətcə gün ərzində, gedəcəyim ərazilərə, əgər metroya yaxındırsa, sizin ofisə belə metro ilə gəlmişəm, metro ilə gedirəm. Bu mənim üçün həm rahatdır, həm də sağlamlıqdır. Çünki metrodan çıxdıqdan sonra 1-15 dəqiqədə piyada gedirik və bura biraz da sağlamlıqdır. Məsələnin üçüncü tərəfi budur ki, xalqın arasında olmaq lazımdır ki, onların nə çəkdiyini, daha doğrusu hansı vəziyyətdən üzləşdiyini görmək lazımdır ki, yerində də müdaxilə edib nəticəsi. Bəli, orada yerində müşahidə etmək, onların orada sözlərini eşitmək, şikayətlərini eşitmək və bunu aparıb rəhbərliyə təqdim edib buna qarşı çözüm, belə deyim ki, gətirmək bu daha yaxşıdır. Təbii ki, mən sizə təşəkkür edirəm. Çox sağ olun, dəvətimizi qəbul etdiniz. Bu günləri metro Azərbaycanın nəqliyyat vasitəsində çox önəmli bir yer daşıyan sahədir. Ona görə də yolunuz açıq olsun, nə qədər yerin altında olsanız da, üstlə təmasınız daha çox olsun. Təşəkkür edirəm sizə. Çox sağ olun, minnətdaram. Sağ olun, minnətdaram. Bir daha xatırladım ki, qonağımız Metropolitənin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Nəsimi Paşayev idi. Görüşərik. Sağlıq olsun.